2000-ə yaxın insan, o cümlədən Hizbullah döyüşçüləri Livanda ünsiyyət üçün istifadə etdikləri rabitə qurğularının partlaması nəticəsində yaralanıb. Bu barədə Reuters təhlükəsizlik mənbələrinə istinadən məlumat yayıb. Qurğular Livanın cənubunda da partlayıb. Hadisə zamanı İranın Livandakı səfiri Müştaba Əmaninin yüngül xəsarət aldığı və hazırda xəstəxanada müşahidə altında olduğu bildirilir. Livan Səhiyyə Nazirliyi bütün ölkədə baş verən partlayışlardan sonra insanları rabitə cihazlarından uzaq durmağa çağırıb. İddialara görə rabitə qurğuları İsrail tərəfindən partladılıb. Hadisə ilə bağlı İsrail tərəfindən heç bir şərh verilməyib.